Bir müddət öncə ASTV-dən ayrılan aparıcı Samirə Mustafayeva yeni işə başlayıb. RTV xəbər verir ki, olayın məlumatına görə ona logistika şirkətlərinin birində yüksək vəzifə verilib. Belə ki, Samirə şirkətin icraçı direktoru kimi fəaliyyət göstərir. Qeyd edək ki, aparıcı ötən ay ASTV ilə yollarını ayırıb. Onu da xatırladaq ki, Samirə Mustafayeva bir zamanlar gözəllik salonu işlədirdi.